karyeram bu zonada başlamışam. Açıq futbola uşaq vaxtından bu zonada başlamışam. İlk əlifbanı orada öyrənmişik, futbol əlifbasını. Ondan sonra Şəfada oynamışıq. Şəfadan sonra Neftçi komandasına, yəni Super Liqada Neftçi komandasında oynadı. Neftçi komandasından sonra Qarabağa transfer olundum. Və 3 il yarım oynayandan sonra təzədən qayıtdım Neftçiyə və indi də Xəzər Lənkərandayam. Artıq bir neçə gündür Xəzər Lənkərandayam toplanışdayıq. Oradan da fiziki hazırlıq üzrə işləyirik. Cavani də sağ olsun, bizi bir neçə gündür yorur. Amma çox maraqlı keçir və kollektivimiz də doğrudan da çox gözəldir. Futbolçular, məşqçilər heyəti, rəhbəri, hamı bir-birinə qardaş kimidir. Çox maraqlı keçir, mənə elə gəlir, daha da yaxşı olacaq bundan da. Xəzər Lənkəranın hədəfi bəllidir. Hər il çempionluğa, kubok qazanmağa oynayır. Bu il də çalışacaq ki, kuboku da götürək, yəni çempionluğa da komandaya, yəni azərkeşlərə bəxş eləyək. Doğrudan da bu yaxşı uğur olar. Lənkəranın rəhbəri də əlinə gələn eləyir ki, yəni hər bir şəraiti yaradır. Və Lənkəranın azərkeşləri də layiqdir buna. Çalışacaq ki, çempionluğu bəxş edək onlara. Yəni komandama doğrudan da Xəzər Lənkərana tez uyğunlaşdım. Adaptasiya prosesi doğrudan da çox yaxşı keçdi. Bütün futbolçularla daha rahatdır, Rahid, Rasim. Yəni bir yerdə milli komandada oynadığımıza görə Ennurla Neftçidə oynamışdı və digər azərbaycanlılarla. Oradan da insandılar, yəni hörmətimi də saxlayırlar. Uyğunlaşma prosesi ağır çəkmir, heç bir problem olmayacaq mənə elə gəlir. İlk günlərdən də öz komandamda, yəni əvvəldən elə bir bu komandada oynadığım kimi gəlir mənə, doğma gəlir. Çalışacağıq ki, daha da razı olsun.